Səni əzizlərəm. Sabir Cümşüd, Eldar Mənsurov. Eldar müəllimə də buradan Azərbaycana böyük səlamlar olsun. Bu arada proqramın jenerik müziyi də dəyərli Azərbaycanın gözəl bəstəkarı Eldar Mənsurova aiddir. Məhz yıllar öncə mənim üçün vokalist əsərini bəstələmişdi. Buradan ona səlam olsun. Şu anda da onun bir bəstəsini hazırladıq. Buyurun. Gözəl olardı həyatda hər şey sevgi üstündə. Allah-u Teala bizi sevgidən yaratmış. Həyatımızda da hər şey sevgi içində olsun. Deyil mi Zəfər? Kesinlikle. Bu eski bir beste miydi yoksa yeni mi? Bunu mən ilk dəfə 1990'da bu əsəri də səsləndirmişdim. Şimdi izləyicilərin məndən ricaları olur. Mən də onları yerinə yetirməyə çalışıram. Mənim əvvəllər söylədiyim əsərləri yenidən söyləməmi rica edirlər. Mən də böyük məmnuniyyətlə ifa edirəm. Bax, hepsini də oxuyun bəncə. Mən söyləyim, çox güzəldir. Çox sağ ol, Zəfər.